Çağlayanda sel tər çağla, sızqa qaya yarmaz axı. Dərdim olsa dərdliyədir, yat halını sormaz axı. Qızıl kimi baxdın olsun. Yaxşılığa baxdın olsun. Ürəklərdə taxtın olsun, adam könül qırmaz axı. Halayanın közünü deyir. Hak yolunda sözümü deyir. Soyusan da düzünü de kişi yüze durmaz axı. Eyşan, namert salanmaz qor, çap olanı düzeldir gör. Əməli kör, niyyəti kör, xoş damağı görmaz axı. Aa, soyusan da düzünü de kişi yüze durmaz axı. Sipariş verenlere sağ ol deyirəm, təşəkkür edirəm, Allah var eləsin. Eyşan, Allah balalarınızı xoşbəxt eləsin, qardaşım. Bəxtiyar İsayev, çox sağ olun, var olun. Bugün Bakı şəhərindən qonaqlarımız var bu məclisdə. Nəsib qardaşım.